Hörmətli izləyicilər, Masallı rayonunun Çaxırlı kəndindən Gözəlov Şahsuvar adında vətəndaş redaksiyamıza ünvanladığı video şikayetini Milli TV vasitəsilə yayımlanmasını xahiş etmişdi. Onu da qeyd etmək istəyirik ki, Şahsuvar video çıxışında ailəsi tərəfindən evdən çıxarıldığını bildirir. Salam mənim üçün, hər vaxt olsun, xeyir olsun, salam deyirəm sizləri. Mənim adım Şahsuvar, soyadım Gözəlovdur. Mən Masallı rayonunun Çaxırlı kəndindən 32 yaşım var. Mənim anam 2020-ci il yanvar ayında anam və iki qardaşlarım məni evdən çıxardıblar. Gəlmişəm öz kətçimin evində qalıram. Həmin kətçimlə Rusiyada yaşayır. 2009-2008-ci illərdə yaşayıb. Ondan sonra çıxıb gedib Rusiyada. İndi mən gəlmişəm hal-hazırda balaca bir koma bir yerdə qalıram. Sizdən xahiş edirəm, cənab prezidentimizdən mən Mehriban xanım Əliyevanı sizdən xahiş edirəm, mənə köməklik eləyəsi, yəni imkanım yoxdur. Yəni bekar qalmışam, işim gücüm yoxdur. Sizdən xahiş edirəm, mənə köməklik eləyəsi. Balaca bir çoma bir evdə qalan, tostorbağlı bir evdə nə işığı var, nə qazı var, nə suyu var, heç yeri yoxdur. Boş-boşu, yəni boş torpağı evdə yaşayıram. Sizdən xahiş edirəm, gəlin mənə köməklik eləyəsi, dəstək olun. Buyurun, mən bu qalmırım evdir. Zahmet olmasa hemen bir yüzü kaldırıldı. Bir yüzü kaldırıldı. Tosta bağlı bir yüzü. Sizden karşı edeyim. Zahmet olmasa gelerdiz. Bakın aşağıdır. Herhalde sonra bir de ikinci kaldırıldı. Balaca bir kaldırdı. Sizden karşı edeyim. Ben kömür ediyorsunuz. Desteği alasınız. Bir de bu da mənim qaldığım otardır. Yeni tostlar bağlı. Boş divanımdır. Heç, yəni vəziyyəti gərgindir, çətin olur. İşim lazım yoxdur, bekaram. Sizdən xahiş edirəm. Azərbaycan xalqımla, millətimizlə, prezidentimizlə və Mehriban xanım Əliyevanə sizdən xahiş edirəm mənə köməklik edəsiniz. Anam və iki qardaşlarım məni evdən çıxarıblar, qalmışam çöldə, bayda, balaca bir köməkdə. Sağ olun, minnətdarım, təşəkkür.